Xocalını unutmadık, unutturmarıq. Tarixa misli görülməmiş cinayet olarak həkk olunmuş həmən gündən Xocalı qətliamından 31 il ötür. Respublikamızın hər yerində olduğu kimi Ağcabədi rayonunda da Xocalı qurbanlarının xatirəsi ehtiramla yad olunur. Bu məqsədlə keçirilən ümumrayon tədbirində rayon rəhbərliyi, rayon ictimaiyyəti və sakinləri Qəhrəmanlar Parkını ziyarət edirlər. Fevral ayı Azərbaycanın, bütün bəşəriyyətin qan yaddaşı olmalıdır. Çünki elə dəhşətli faciələr orada baş verib, elə
müsibətlər baş verib ki, 31 ildir hələ heç bir səs sonra çıxmır. Mən bütün Azərbaycan dünyasından, İslam dünyasından onu demək istəyirəm ki, bu Xocalı hadisəsinə dəyər verilsin, Xocalının soyqırımına dəyər verilsin, Xocalı soyqırımı dünyamızda tanınsın. Mən bir ağsaqqal kimi bütün orada gördüklərimi heç cür ifadə eləmək mümkün deyil. Xocalı izini, Xocalı yolunu səbirsizliklə gözləyirik. Allah hörmətli prezidentimizə can sağlığı versin. Qayıdaq, gedək vətənimizdə yenə öz doğma Qarabağımızda yaşayaq.